5 il, 6 ildən sonra sən deyəndə ki, mənim Bakıda evim var, avtomatik sən milyoner sayılacaqsan. Azərbaycanda makro anlayışı nədirsə, mən onu dağıtmışam. Baş sponsor Esmar House. Hər vaxtınız xeyir olsun. Deməli, çəkinin növbəti buraxılışında hər birinizi salamlayırıq. Şimdi bugün İsmail qonağımız. Bugün düşündük ki, elit evləri, bahalı evləri satan bir şəxs var. Tural Əfəndi də bugün Elə bizdən. bir şəxs var. Çox sağ ol. Tural Əfəndi. Xoş gəlmisən. Çox sağ ol. O təbii utandı belə. Reallığı deyil. Sağ ol. Verilişimiz xeyirli olsun. Möhtəşəm və bu harda səmimiyyət varsa mən oranı sevirəm də. Burada da ortam çox gözəldir. İzləyiciləri salamlayırıq. Turanın da qarşısında çay var. Bu arada onu Çayları qarışsın. Çox maraqlı söhbət olacaqdı yəni bu günləri. Bu sferada olan biri kimi əmlak bazarında vəziyyət necədir? Ümumi vəziyyət tam da o deyil. Yəni illər öncə müqayisədə o deyil. Səbəbi nədir? Yəni maraqlı da səbəbi izləyicilərə sizə. Birincisi, əvvəl satan var idisə 5 nəfər, alan da var idi 6 nəfər. Və yaxud da balans bərabərlikdə gedirdi. Bugün isə satan 55 nəfər, alan yenə 5 nəfər. Alıcılıq səviyyəsi qalxmır, satan səviyyəsi, yəni satılıq səviyyəsi çox qalxır yuxarı. Yenə burada fərqə baxın əlimdən də. təklif və tələb məsələsi. var. Ay sağ ol. Bundan əlavə də bugün əmlak satanın sayı hesabı yoxdur. Bu ölkədə bir müğənni çoxdur, bir də taksiyə, bir də çatan, yəni çatan bu işlə məşğul olmağa çalışır. O da bir balaca belə deyək də aləmi qatır da bir-birinə də. Bax, Tural, sən qeyd elədin onu. Negativ notlarla başladıq. Əslində yəni reallıq nədirsə onu dedin. Nə olduğu budur. Son bir ili götürsək bəs, Tural, necə düşünürsən? Bu bazarda qiymət artımı şişirdilmiş formadadırmı, yoxsa reallığı əks etdirir? Tək əmlak bazarından oturub analiz eləmək məncə doğru deyil. Çünki son bir il dediyim müddətdə gördüyün, eşitdiyin hər şey qiyməti qalxıb. Və o cümlədən də onunla yanaşı paralel istiqaməti əmlak da qalxıb. Sadəcə belə deyək ki, qidada yağın qiymətin qalxmağını qəbul edirik. Amma əmlakda evin qiymətinin qalxmağını qəbul etmirik. Bu biraz psixoloji bir məsələdir. Yəni niyə görə kələmin qiymətini qəbul edirsən qalxmağını? Onda onu da etmədə evlərin qiyməti ümumi dünya standartlarına görə qalxır. Yəni kimsə durub savaşır, davay bugündən evlərin qiyməti 100 min qalxsa elə bir şey yoxdur. Tikinti materiallarından və detallardan başlasaq biz bura, yol xərci rüsumdan başlasaq, yəni bu gələni var, gedəni var, işçilik, əl zəhməti deyilən bir qiymət var. 3 il bundan qabaq mən sizə bir real qiymət deyim. Divara malyar üzdük vururdu, astar üzdük. 11 manat, 12 manat. Bugün 17-18 manat. Bu da qaldırıb. Hər şey qalxıb. Belə yavaş-yavaş su stakana dolan kimi düşünün də. Qaldı ki, bugün qəbul eləyirsənmi sualı versən ki, izləyicilər, yəni xalq qəbul eləmir. Yəni əmlak qiymətinin bu qədər qalxması ola qəbul etmir. Çünki satışlardan görürük. Keçən il, iniş il və o birisi il insanlar evi alırdılar, heç o barədə çox da fikirləşmirdilər. Yəni söhbət biraz da imkanlı kütlədən gedir, mən onların adından danışıram. Amma bugünkü gündə düşünürlər ki, yəni niyə alım mən bunu məsələn də? Ən gözəl halda hansı ki bir evi qoyursan insanın ürəyi gedir. o evlər satılır bu günləri. Nə say seçmə? Ya onun da öz alıcısı var Çox da. özəl bir evlər satılır bu Olmalıdır ki, bugünkü satılsın. gündə və bir də çox dəyərinə ucuz, yəni belə deyək ki, Düşmək. düşmə deyir, biri Əlim yandı deyir, əlim biri narkoman qiyməti deyir, hələ bir yanaşması var da, yəni mən gələcəklərdə deyir narkoman qiyməti, amma bu nə danışır? Sən əsasən bahalı evləri çəkirsən, gündəlik reklam edirsən, bir stəkan çayın da 100%. Çaysız getmir, bahalıdır da. Bahalı dedim axı ona görə. Çayın da qarşında olur həmişə. Çay qarışdır. Hə.
Sualım bundan ibarətdir sənə. Bax, bahalı evi satmaq daha asandımı deyə bunu edirsən? Ucuz evin alıcısı həmişə çoxdur. Bahalı lüks səssizdir də bilirsiniz. Sadəcə ucuz evi satmaq, marketinq çox çətindir. Çox çətindir. İndi insanlar da səhv başa düşməsin. Çalışıram ki, biraz o malalıya danışım. Bahalı evi alan insan, yəni o urivində olan insan gəlir, baxır, zaten özü bahalıdır, ev bahalıdır, zaten evə baxanda dəyərini anlayır, baxan kimi bilir, çox danışmır, az danışır, qərarını verir, gedir. Qısa bir proses olur. Söhbət bahalı evlərin alıcısından gedir. Ucuz ev satan, almaq istəyən bir adam bütün qohumları ilə gəlir, bütün sülalə ilə gəlir. Sülalədə pasteldə qoca kişə qədər gətirirlər ki, xeyir-duasız olmaz. Yəni yanaşmalar var, amma qınamıram, hörmət edirəm, mən gördüyümü deyirəm. Sistem azadla gəlir qoca kişi zadının babasıdır, əhd edib ki, bunun 40 mindən nə bilim Ramanda ev olsun. Məsələn deyək də. Gəlirlər, gedirlər, danışıqlar aparırlar, gedirlər. Komendantların rolu nədir? İnciməsinlər məndən, sözün düzü deyəcəm. Komendant oturur o öz ofisində, o deyina 3-cü mərtəbə satılır, mənə pul ver. O deyina 5-ci mərtəbə satılır, mənə. O deyina nə iş düzəlmir. Bu işin sənətkarları var, belə şeylər var. Bura bax, çaydan danışdıq. Bəli. Videolarında da həmişə qarşında çay olur. O çay satmağının satışa bir təsiri var? Bu, hər bir ölkənin kodu var da, bilirsiniz. Bizim də öz kodumuz var, 5-4-3 kimi. Bu, biz Azərilərə və bizə yaxın olan ölkədə xas bir şeydir. Biz bütün danışıqlarımızı fikir versək, çaysız alınmır. Elçiliyə gedəndə çay qoyurlar. Niyə çaxır qoymurlar? Bir növ öz ənənəmizdir. Rəsmilər, başqa bir ölkənin rəsmləri gələndə ölkəmizə qabağına çay qoyurlar. Viski qoysunlar da məsələn də görürsən. Bu çay rəmzi bir şeydir. 1-2% məsələsi var şəhərdə. Sən də bu komissiya ilə işləyirsən, yoxsa səndə tam başqadır? Gəlir bu evi almağa. Tanış edirəm. Əli müəllim, buyurun Vəli müəllim. Xudahafiz, mən getdim. Yəni özünüz bilərsiniz. Bir-birinizə bu evi hansı cürsə satırsınız. Mən sizin sözünüzü apab gətirən deyirəm. Yəni bəzi negativ də hallar var. İzləyicilər də yəqin bilir. 50 müəllim 5 manata deyir, vasitəçi 6 manata Vəli müəllimə satır. Mən bu işlə 15 ildir məşğulam. Yəni sırf bir dəfə olsun ki, elə bir şey olmayıb mənim həyatımda. Ona mən xoşlamıram da, insan dürüst olmalıdır. Deyir, nə verəcəm? Deyirəm, nə ürəyindən keçir verərsən. Yəni, sən mənə 1% də verə bilərsən, verməyə də bilərsən, hədiyyə də verə bilərsən. Azərbaycanda makler anlayışı nədirsə, mən onu dağıtmışam. İlk gündən dağıtmışam. Həm pul barəsində, həm də təqdimat barəsində. Mənə görə İnsanlar bir-birinə xoş münasibətli olmalıdır. Xoşluq olan yerdə də sözsüz ki, heç kəsin əziyyətini yerdə qoymaz. Hamı adını vasitəçi qoyur, balaca bir ofis açıb, evinin qarşısında və yaxud da ofis açmayan da var. Siz demişsiniz, başqa bir sahə ilə məşğuldur, tamam başqa bir iş. Dövlət işində işləyir, amma əmrə vasitəçidir. Bu işi görür. Yəni, bunların nə kimi təsiri var bazara? Fərqi yoxdur sahəsindən, sənətindən. İnsanlar görür ki, əmlak işində qazanc var, pul var, idi daha doğrusu. Bu sahələrlə məşğul olun. İnsanlar görür ki, xaricdə maşın gətirməkdə xeyri var, bu sahələrlə məşğul olun. İnsanlar görür ki, kofe açmaqda xeyri var. Yəni, bu qəbul olunan bir şeydir, normal bir şeydir. Yəni, hər kəs istəyir qazansın. Qazanmamaq istəyən adam yoxdur. Sadəcə məsələ burasındadır ki, onların işi reallığı əks etdirmir. Yox, sən evlər tikib satırsansa, okey, bina tikirsənsə, okey, o biznesdir. Ona görə də... Dedin, hərənin öz sahəsi olmalıdır. Bəli. Sən də əvvəl replə məşğul olmuşsan. Bəli, gənclik dönəmlərində... Çox maraqlı bir məsələyə toxundun. Bəli. Rep demək, yoxsa ev satmaqdır? Hansını daha çox sevirsən və yox, hansı daha? Sevməyinə repi çox sevirəm.
Ancaq mən həyatımı əmlak üzrə qurmuşam. Yəni bu günlərim Allah hamımızın ailəsini qorusun, bağlar saxlasın. Yəni, ailəmi bununla saxlayıram, yəni bununla dolanıram. Rep həyatı elə bir həyat, yüngül bir həyat tərzidir. Günlərlə evə getmirsən, klublar, nə bilim, partilər. Düşünürəm ki, o cavanlıqda yaxşıdır. Amma yadına düşürdü o gün. Ya əlbəttə, baxıram videolara, çox komikdir, yəni. Biraz da o vaxtın tekstləri də Biraz fərqli idi sənin tekstlərində. 18-19 yaşın ərgən mövzuları oldu da, bu yüzden ərgənlik. İndi 40 nanacınsı lan, mən nə yazmışam, bu yazım demək nasıl? Amma hamının da yadında qaldı. Deməli, mən ərgən olanda, demək, ham ərgən isidir. İndi... Amma sənin vaxtda başqa yazanlar da var idi də. Əlbəttə, o Kifayət vaxtda... qədər adam var idi. Hüseyn Dəryası var idi. Hüseyn Dərya, Erşad Xose var idi. Erşad Xose var idi. Həmin dönəmdə. Yəni, Nağılbaz var idi. çox olub, amma bəzilərinin yadda qalır. Bəli, yadda qalanlar. Mən bir də mahnı çıxartdım, hələ də yaddaşlardadır, haradasa. Yəni belə bir cavanların şüarı oldu da, elə bir bayrağı oldu da. Necə Hüseyn Dəryanın Keyf eləsi kimi, ya Xosenin bir mahnısı kimi, Dərmanın ya Qarabağ yarımı kimi, o düşdü. Özdə bir şey var, məndə namazı avaralara qulaq asıldı. Yəni mənim o mövzum ortalığa çıxalıb ailə qabağına qoyulasın. Kayfım zor qızlar, bu ləxri var. Babam qalsınızla evdə gəzir. Yəni, mən hələ görmüşəm, ata, jurnalistdir, elmi iş adamdır. Yaddançı pul qazanmaz, ancaq elm qazanıb həyatda, başa. O, mən ondan illər boyu, yəni həmişə neçə ay o bilmədi ki, o mahnı mən oxumuşam, təsəvvür elə. Adam, yəni biləndən sonra bildiyin, yəni balakali zat içirdi, 30-da ki, bir də qulaq asır, adam şeiriyyatdan yanaşır. Əyağım qazda, aftom mazda. Fikirləşir. Papam oturur, mən oturmuşam, orta trek gedir, o vaxtda musikan sentila var idi, kalonkalanın işıqları yanırdı, yazıcılarsa. Stop verir. Svetoforda Jaguar markadır. Onun istehsalı İngiltərə. Adamın yanaşması budur. İçi dolu qızlar. Mən də oturmuşam böyle, elə bilən pedaqogazda, rektorazda imtahan verirəm. Mövzunu izah edirsən. Baxır. Puh, mən səhv edirəm. Bir də filmi, yəni o belə oldu, yəni. Ona görə bəlkə davam eləyənmədim. Yəni, bəlkə də mənim atam hip-hop vari bir kişi olsaydı, məsələn, o, məsələn, nakol-kalı zatdı, kapşonkalı, bəlkə də elə mən studiya apararcı repdinlə, yaxşı deyirsən. Sən daha da həvəslənir. Ədə bir stimul verərdi. Ona görə tanıyanlar olub, məsələn, evini satmağa getmişsən, reklam eləməyə, səni tanıyıb ki, o repdən və yaxud o həmin vaxtdan ki. Paylaşandan sonra, yəni onu səhifəmdə paylaşandan sonra ki, bu mahnını oxumuşam, gördüm ki, imkanlı uşaqlar 17-16 ilə dağıdırlar elmləri. Təkər qaldıran ki, maşın mənim mahnım. Ya heç kim bilmir ki, bu mən oxuyuram. Mən də 5 Məmməddən dönər yeyirəm. Oturam belə baxıram. Birisi sən mahnını yazan mən, Kayfı tutan olar. Natural qaydaq repdən əmlaka. Əmlaka qaydaq. Bir dənə sualım var mənim. Bakıda kifayət qədər də bahadır evlər. Sən özün də indi bahalı evlər çəkirsən ev almaq. Və məsləhət nə verərsən? Yeni tikili binada bir otaqlı ev 200 mindir. Bu bəllidir. Yəni cavan bir oğlanla qızın ailə qurmağa ərəfədir. Bunun qızılı var, toy var. Yəni o sonra xərclər böyükdür. Bir də əlavə 200 minə ev almaq, hələ bir otaqlı, uşaq olanda az olacaq. Bir çətin məsələdir. Ən yaxşı çıxış yolu Bakı ətrafı kəndlərdə torpaq alıb ev tikə bilər. Məsələn, 70 minə adam bunu tikə bilər. O 70 min məbləği də ailə olaraq bankdan filan kredit götürə bilərlər. Sən düşünmə ki, sən ən sonuncu Range Rover sürüb, bağ evində qalanda xoşbəxt olacaqsan. Amma bu günlərim, tutaq ki, Mercedes sürüb, Çeşka sürüb, 2 otaqlı 5 metrə qalsan, sən bədbəxtsən. Xoşbəxtlik anlayışı ondan ölçülmür ki. Hansı ərazilərdən ev almaqları gələcəyi üçün daha məqsəd uyğundur. Yatırım Məsələn, məqsədinə. yatırım və yaxud yatırım elə əsas yatırım deyək. Əla sualdır. 5 il, 6 ildən sonra sən deyəndə ki, mənim Bakıda evim var, avtomatik sən milyoner sayılacaqsan. Ona görə də Bakının harasından olur olsun fərqi yoxdur. Evin olması, sən 2+ öndəsən. Bakıda evin olmaq, Bakı yaşayışına ayaq uydurmaq
Artıq milyonerlik o, milyonerlik statusudur. Dubay kimi fikirləşdilər? Dubayda evim var. Məsələn. Ona görə də mən deyim ki, bu ərazilər yox, bu ərazilər bu mənasız bir şeydir. Təbii ki, ərazilər pulla hesablanır. Pulun nəyə uyğundursa, ərazi üzrə qiymət cədvəli var da. Zabrat qəsəbəsində torpağın bir sotu məsələn 10.000 manatdırsa, təbii ki, Mərdəkan qəsəbəsində bu 30.000-dir, 3 dəfə çoxdur. Çıxaq şəhəri bir quruq eləyək, şəhəri. Tikilən, yarımçıq tikilən, yəni tikilməkdə olan binalara baxaq, girək satış ofisinə. Gör bir dənə mənzil qalıb. Kredit və kreditsiz hamısı artıq satılıb. Görün, nə qədər tələbat var ki, bina 3-cü mərtəbədə də hamısı satılıb. Amma Türkiyədə elə deyil. Türkiyədə bina tikilib qutarır, 2 il gözləyirlər ki, satsınlar. Deməli, orada müştəri az, tələb çoxdur da, təklif çoxdur. Bizdə isə tam əksinədir. 16 mərtəbəli bir bina istəyən 1000 nəfər. Bu qədər insanlarla kontaktda olursan, evlərinə gedirsən. Bax orada bir yadında qalan, nə bilim, izləyicilər üçün də bizim üçün də maraqlı olan, başına gələn hansısa bir hadisə. Gəlmişəm təqdimata. Elə bilmişəm ki, bura qonaq gələcək. Stol 6 metrlik stol düzülüb. Adam deyir, kameranı söndür. Mən də demirəm. Gəl oturaq yeyib içək. Oturmuş yeyib içməyə, səhərə kimi. Deyir, mən sən yeyib içməyə çağırmışdım. Ev yaddan çıxdı. Ödəniş ödəmişsən, reklamı çağırmışsan, operatorlar, kameramanlar zətlər. Onlar yolsa geçsin deyir. Və yaxud da olub məsələn getmişəm, çox nüfuzlu bir ismi lazım deyil. Getmişəm evinə. O telefoniteli, sürücüsü filan məni salıb içəri 1 hektar ərazi, 1 hektarda villalar filan. Girmişik, oturmuşuq yay mətbəxində, çöldə 3 nəfər xidmət eləyən, qulluqda deyəm ki, nə istəyir. Oturmuşuq, yemək yemişik, söhbət eləmişik, danışmışıq, görüşmüşük. Sonra mən məsələn deyib ki, bu gördüyüm villaların bəlkə 5 ildə heç birinin qapısına içəri girmirəm. Girmirsən, başa düşdüm. Niyə girmirsən müəllim? Sual verirəm. Deyir, sənə yatdığım yeri görsədim. Düşəm, daha da möhtəşəm yerlərdə yatır da insan. Bilmirəm, klassik villalar. Aparıb məni 3-ün 4-ə balaca bir yer görsədib, şofer otağı kimi bir yerə ki, mən burada yatıram. Mən həzzi buradan alıram. Varlığın çevləsi varlı olur, kasıbın çevləsi kasıb olur. Düzdürmü? O varlı dostunda, bu varlı dostunda varsa, məndə də olsun. Belə-belə, o olsun, bu olsun, tamaşa düşür, olsun, bu olsun. Hamının o villalar var və sonra başa düşdülər ki, artıq dünyaya getdilər, xarici ölkələrə getdilər. Görürlər ki, Michael bundan da varlıdır. Michael 6 sotda bir mərtəbəli evdə yaşayır. Michael dəlidir. Sonra tərpətdilər biraz Michael dəli deymiş ki, Michael nabur intellektual səviyyəsi yuxarı adamdır ki, dəyməz 4 mərtəbəli ağlaylı villa tikməyə. Tural, çox sağ ol. Çox sağ ol Tural. Çox maraqlı söhbət oldu. Yəni pozitiv enerjindən bizə götürdün. Çox sağ ol. Qarşılıqlı uğurlar arzulayıram sizə. Dəstəyin üçün əsasda. Hər zaman qulluğunuzdayam. Minnətdarıq çox sənə. sağ olun dəvətiniz üçün. Bugünlük check-out. Bugünlük check-out olsun. Təşəkkür. Baş sponsor Esmar House.